Salam əziz 8-ci sinifin şagirdləri. Bugün bizim riyaziyyatdan mövzumuz düz xəttin tənliyi mövzusudur. Düz xəttin tənliyi uşaqlar. Y çıxılsın Y1-in, X çıxılsın X1-ə bərabərdir. Y2 çıxılsın Y1 bölünsün, X2 çıxılsın X1 şəklində olur. Bu düstur iki nöqtədən keçən düz xəttin tənliyidir. Əgər bu tənliyi Y çıxılsın Y1 bərabərdir, K vurulsun X çıxılsın X1-lə şəklində gətirilsə, Y1 çıxılsın KX1 bərabərdir, B işarə eləməklə, Y bərabərdir, KX üstə gələk B şəklində yazmaq olar. Burada K bucaq əmsaldır və K-nın qiyməti sürətdə Y2-Y1 məxrəcdə X2 çıxılsın X1 düsturu ilə tapılır. İndi bu mövzumuzun bu düsturlarına aid biz iki nümunəyə baxaq. A nöqtəsinin -1, 3, B nöqtəsinin koordinatı 1, 7 nöqtələrindən keçən düz xəttin bucaq əmsalını tapın. Mən burada aydın olmaq üçün sizə -1 üzərinə X1, ikinci yerdə gələn Y1 və üzərində B-nin koordinatının nöqtəsini isə B-nin nöqtəsini X2 və Y2 ilə üzərində işarə eləmişəm ki, sizin üçün asan olsun. Deməli, bu nöqtələrdən keçən düz xəttin bucaq əmsalını tapmalıyıq biz. İndicə dedik ki, iki nöqtədən düz xəttin düsturu bu şəkildə verilir və K-da bərabərdir ki, çıxılsın Y1-in, X2 çıxılsın X1-ə olduğu üçün biz K-nın qiymətini tapmaq üçün bu verilənləri sürətdə və məxrəcdə yazmaqla 7 çıxılsın 3, 1 çıxılsın -1 bərabərdir. 7-dən 3-ün çıxırıq 4, 1-in üzərinə 1 əlavə olunur, mənfi olduğu üçün 2 alınır, 4 2-yə nisbəti isə 2-yə bərabərdir. Deməli, bucaq əmsalı 2-yə bərabər oldu. İkinci nümunəyə baxaq. Yenə də A və B nöqtələrindən keçən düz xəttin tənliyini yazmaq lazımdır burada. Bayaqki düsturda Y1-in X çıxılsın X1-ə nisbəti bərabərdir. Y2 çıxılsın Y1-in X2 çıxılsın X1-ə nisbətin düsturuna baxırıq. Burada X və Y var, amma bizdə yoxdur. Ona görə biz həmin X-in, Y-in özünü yazırıq. Y çıxılsın 4, məxrəcdə isə X çıxılsın -1. Yəni, bu verilən üzərində yazmışam uşaqlar. Onları burada nəzərə alaraq bu düsturda bu şəkildə yazışla əvəz eləyirik. Verilənləri yerinə qoymaqla. Yenə də ikincidə Y çıxılsın 4, X üstə gələk 1 bərabərdir. 3-də -9 alırıq. Tənasübün xassəsindən istifadə edərək vurarıq. 3 vurulsun Y çıxılsın 4 bərabərdir. -9 vurulsun X üstə gələk 1. Mütərzələri vurub açsaq. 3 Y çıxılsın 12 bərabərdir. -9 X çıxılsın 9. Buradan 3 Y-i saxlayırıq. 3 Y bərabərdir. Bərabərliyin solunda saxlayırıq. 12-ni keçirdirik bərabərliyin sağ tərəfinə. 3 Y bərabərdir. -9. 12-dən 9-un çıxırıq. 3 qalır. Və hər tərəfi 3-ə bölürük. Hər tərəfi 3-ə bölsək, Y bərabərdir. -3 X üstə gələk 1 tənliyini alarıq. Bu mövzumuzda uşaqlar 2 dənə qeydi də nəzərdən keçirəcəyik. Belə ki, A və B nöqtələrindən keçən düz xətt absis oxuna paralel olarsa, bu düz xəttin üzərindəki nöqtələrin ordinatı sabit qalır və onun tənliyi Y bərabərdir N kimi yazılır. Belə ki, yəni A və B nöqtələrindən keçən düz xətt absis oxuna paraleldir. Görürsünüz, absis oxuna paraleldirsə, onda ordinat sabit, ordinatın qiyməti sabit qalır. Yəni Y bərabərdir N kimi yazılır. Yox, əgər ikinci qeydə A və B nöqtələrindən keçən düz xətt ordinat oxuna paralel olarsa, onda bu düz xəttin üzərindəki nöqtələrin absisləri sabit qalır, yəni X bərabər olur M-ə və onun tənliyi X bərabərdir M şəklində yazılır. İndi uşaqlar bu mövzuya aid biz aşağıdakı çalışmalardan həll edəyik. Səhifə 197-də bir nömrəli çalışmaya baxaq. Aşağıda verilmiş nöqtələrdən keçən düz xəttin bucaq əmsalını tapın. A nöqtəsinin koordinatı -2, 1, B nöqtəsinin koordinatı 2, 5. Bizdən bucaq əmsalını istəyir. Bizə K-nı tapmaq tələb olunur. İndicə dedik ki, K bucaq əmsalını tapmaq üçün Y2 çıxılsın Y1, bölünsün X2 çıxılsın X1 düsturundan istifadə etmək lazımdır. Burada A-nın koordinatlarının üzərində uşaqlar, mən X1, Y1 və X2, B-nin koordinatı üzərində X2, Y2 yazmışam ki, bizə düsturda yerinə qoyanda bizə asan olsun. Y2-nin qiymətini nəzərə alırıq. Burada 5 çıxılsın, Y1-in qiyməti 1. Məxrəcdə isə X2-nin koordinatı nədir? 2-dən çıxırıq nəyi? -2-ni. 5-dən 1-in çıxanda 4, 2 çıx, -2 olur 4, işarə təsir edir, mənfi işarəsinə görə. 4 böl 4 bərabərdir, 1-i alırıq. Deməli, bucaq əmsalı 1-ə bərabərdir.
Buradan D variantına baxaq uşaqlar. A nöqtəsinin koordinatı 2, mənfi 3. B nöqtəsinin koordinatı 4, 0'dır. Yenə də bayaqki düsturdan K bərabər Y2 çıxılsın Y1'in. X2 çıx X1'e nisbətindən. Qiymətləri yerinə yazsaq, biz K'nın qiymətinin 1,5'e bərabər olduğunu görəcəyik. Uşaqlar, bu səhifə 197'de bir nömrəli çalışmanın B-C variantlarını siz özünüz evdə işləyərsiniz. İndi keçək çalışma 2'ye. Çalışma 2'de deyir ki, K'nın hansı qiymətində Y bərabərdir KX üstə gələk 3 düz xətti A2, 7 nöqtəsindən keçir. Bilirik ki, düz xəttin tənliyi uşaqlar Y bərabərdir KX üstə gələk 5 şəklindədir. Bizdə də bilirik ki, A nöqtəsinin koordinatı birinci yerdə duran X-in qiymətini verir, ikinci yerdə duran isə Y-in qiymətidir. Aparırıq bu düsturda yerinə yazırıq. 7 bərabərdir, K vurulsun 2, üstə gələk 3. Qiymətləri nəzərə aldıq burada. İndi alınmış tənliyi həll edirik. 7 bərabərdir, 2K üstə gələk 3. K-nın qiymətini tapmaq üçün 3-ü keçiririk 7-nin yanına, 7 çıxılsın 3. Buradan 2K bərabərdir 4-ə. K-nın qiymətini tapsaq, 4-ü 2-yə bölərik və K bərabərdir 2 qiymətini almış olarıq. Bir bəndində isə deyir ki, B-nin hansı qiymətində Y bərabərdir 0,5X üstə gələk 1 düz xətti. A mənfi 2, 3 nöqtəsindən keçir. Yeni də düz xəttin tənliyi Y bərabərdir KX üstə gələk 1 şəklindədir. Bilirik ki, bizdən B-nin qiymətini tələb edirlər. Y bərabərdir 0,5X üstə gələk 1. Bunu bizə veribdir tənlikdə. Verilən A nöqtəsinin koordinatında mənfi 2, 3 qiymətini nəzərə alsaq, 3 bərabərdir, 0,5 vurulsun mənfi 2, qiymətləri nəzərə alırıq, üstə gələk 1 yazarıq. 3 bərabərdir, hesablamanı yerinə yetirsək, mənfi 1 üstə gələk 1. Buradan B-nin 3 üstə gələk 1 bərabərdir, 4 qiymətini alırıq. Yəni, B-nin qiyməti 4-ə bərabərdir. Yenə də həmin səhifədə, 197-ci səhifədə çalışma 4-ün həllinə baxaq. Burada bizə qrafik verilibdir, deyir ki, şəkillərə görə verilmiş düz xətlərin tənliklərini yazın. Deməli, düz xət Y oxunu baxırıq ki, harada kəsir? 0 verəndə 2 nöqtəsində kəsir. X oxunu isə mənfi 3 verdikdə 0 nöqtəsində kəsir. Y bərabərdir KX üstə gələk B tənliyində əgər bu qiymətlərini yerinə yazsaq, 0 vur K üstə gələk B bərabərdir 2, mənfi 3 vurulsun K üstə gələk B bərabərdir 0 tənliklərini alarıq. Buradan B-nin 2-yə bərabər olduğunu görürük. İkinci tənlikdə isə mənfi 3K üstə gələk 2, B-nin qiymətini nəzərə alırıq və buradan B bərabərdir 2, mənfi 3K bərabərdir mənfi 2, 2-ni keçirdirik sağ tərəfə, bərabərliyin K-nın 3-də 2-yə bərabər olduğunu alırıq. Deməli, bizim bu qrafiki verilmiş tənlik Y bərabərdir 3-də 2X üstə gələk 2 şəklindədir. İkinci B bəndindəki şəkli qrafika baxırıq. Burada Y oxunu düz xət 0 verdikdə mənfi 2 nöqtəsində, X oxunu isə mənfi 3 verəndə 0 nöqtəsində kəsir. Yenə də Y bərabərdir KX üstə gələk 5 tənliyində, mənfi 2 bərabərdir B, mənfi 3K üstə gələk 1 bərabərdir 0 alırıq. Qiymətləri nəzərə alsaq, B-nin mənfi 2-yə bərabər olduğunu aldıq. İndi bu dəfə B-nin qiymətini aparıb, mənfi 3K çıxılsın 2 yazaraq yerinə qoyub, bərabərdir 0 tənliyini alırıq. Buradan mənfi 3K bərabərdir, 2 keçir bərabərliyin sağ tərəfinə 2, K-nı tapsaq mənfi 3-də 2 alırıq. Bucaq əmsalımız deməli mənfi 3-də 2-yə bərabərdir. Deməli, düz xəttin tənliyi Y bərabərdir, mənfi 3-də 2, X çıxılsın 2 şəklində olur. Uşaqlar, bu çalışmanın 4 nömrəli çalışmanın C bəndini siz yazırsınız. İndi uşaqlar, çalışma 5-in həllinə baxaq. K və B-nin hansı qiymətlərində Y bərabərdir? KX üstə gələk B düz xətti. A 1,8, B-nin koordinatı mənfi 1, 2 nöqtəsindən keçir. Y bərabərdir KX üstə gələk B düz xəttin tənliyində uşaqlar yenə də verilmiş qiymətləri biz nəzərə alırıq. Bilirik ki, birinci yerdə duran X-in qiymətidir, ikinci yerdə duran Y-in qiymətidir. Bu qiymətləri biz bu tənlikdə yerinə yazsaq, K vur 1 üstə gələk B bərabərdir 8, mənfi 1 vur K üstə gələk 1 bərabərdir 2 tənliyini alırıq. Buradan toplama üsulu ilə həll eləsək, 2B, K-lar 1-i mənfi 1-i müsbət getdi, islah olunur. B ilə B-ni toplasam 2B bərabərdir 10, B-nin 5-ə bərabər olduğunu alırıq. Yəqin ki, bildiniz, onu 2-yə böldük. K üstə gələk 5 bərabərdir 8. B-nin qiymətini K-nı tapmaq üçün nəzərə alsaq, K bərabərdir 8 çıxsın 5 bərabərdir 3 almış oluruq. Həmin səhifədən çalışma 6-nın həllinə baxaq. A, 1, 2, B, 2, 3 nöqtələrindən keçən düz xəttin bucaq əmsalını tapın.
Bu düz xətt absis oxu ilə hansı bucaq əmələ gətirir? Koordinatları yazmışıq. A, 1, 2, B nöqtəsinin koordinatı 2, 3. Yenə də bayaqki kimi Y bərabərdir KX üstə gələk B düz xəttin tənliyində verilmiş bir qiymətləri nəzərə alırıq. K üstə gələk B bərabərdir 2, bildiniz, yerinə qoyuruq. 2K üstə gələk B bərabərdir 3. K-nı buradan 2 çıxılsın B ilə əvəz edirik. Birinci tənlikdən həmin əvəz etməni aparırıq ikinci tənlikdə yerinə qoyuruq. 2 vurulsun 2 çıxılsın B üstə gələk B bərabərdir 3. İkinci mötərizəni vurub açsaq 4 çıxılsın 2B üstə gələk B bərabərdir 3 alarıq. K-nı bildiyi əvəz etmə bayaq yenə də təkrar yazmışam. 2 çıxılsın B-yə bərabərdir. Buradan mənfi 2B ilə B-ni toplasaq mənfi B bərabərdir. 3 çıxılsın 4-ü keçiririk bərabərliyin sağ tərəfinə. B-nin 1-ə bərabər olduğunu alırıq. Əvvəlcə mənfi B bərabərdir mənfi 1 alırıq. Hər tərəfi mənfi 1-ə vursaq B bərabərdir 1 olar. Deməli K oldu 1. Çünki B-nin qiymətini apardıq, qoyduq. 2 çıxılsın 1 bərabərdir 1-ə. B də bərabərdir 1-ə. Bizdən soruşur ki, bu düz xətt absis oxu ilə hansı bucaq əmələ gətirir? Deməli, bu düz xətt absis oxu ilə B-nin qiyməti 1-ə bərabər olduğu üçün 45 dərəcəli bucaq əmələ gətirir. Düz xəttin tənliyində arada qalan bucaq tangens olduğu üçün tangens 45 dərəcəyə bərabərdir. Həmin səhifədən çalışma 8-in həllinə baxaq uşaqlar. A nöqtəsinin koordinatı M1, B nöqtəsinin koordinatı M3 nöqtəsidir. Bu nöqtələrdən keçən deyir düz xətti keçirin. Biz bayaq dediyə axı, deməli, M nöqtəsini verəndə 1 alırıq. M-ə 3 alırıq. M nöqtəsinə 3 alırıq. Deməli, bu nöqtələrdən keçən biz düz xətti çəksək, ordina toxuna paralel olan düz xətt alırıq. Düz xətt hansı oxu kəsibsə, həmin ox sabit qalır. Biz burada görürük, yaxı görürsünüz, hər iki qiymətə x-in bir qiyməti, yəni x bərabərdir, m qiymətə uyğun gəldi. Bu ox ordinat oxuna paraleldir. Burada həmin çəkilmiş düz xətt ordinat oxuna paraleldir. X oxu isə sabit qalır. İkinci çalışmanın ikinci bəndində deyir ki, C1N, D-nin koordinatları 4N olarsa, bu düz nöqtələrdən keçən düz xətt keçirin. Bu düz xətt hansı koordinat oxuna paralel olur? Və bu düz xəttin üzərindəki nöqtələrin ordinatı dəyişirmi? Baxaq. Deməli, C-yə 1 verəndə N. D-də 4 verəndə o da 4, bu da N. N-dir uşaqlar bu. Üzrə hesab edin. 4 yazmışdım. 4 verəndə N. Deməli, bu düz xətt hansı oxa paralel oldu? Absis oxuna paralel oldu. Düz xətt Y oxunu kəsdiyi üçün Y oxu sabit qalır. Yəni, Y bərabərdir N. Uşaqlar, bu səhifədən, bugünkü dərsimiz bundan ibarətdir. Bu səhifədəki çalışmaları elədik və bu iki nöqtədən keçən düz xəttin tənliyi haqqında çalışmaları elədik biz. Və evə həmin səhifədə, 197-ci nömrəli səhifədə 9-10 nömrəli tapşırıqları, ev tapşırığı, İşləyərsiniz. Əgər sizi maraqlandıran ya sizin həll edə bilməyəcəyiniz sual olsa, növbəti dərsimizdə biz onu suallarınıza cavab verərik və başa salıb izah eləyərik birlikdə. Sağ olun uşaqlar.